Millərlə sakin Xocalı soyqırımının 28-ci il dövrü ilə əlaqədar anım mərasimində iştirak etmək üçün Xətai rayonunda faciə qurbanlarının xatirəsinə ucaldılmış abidənin önünə toplaşıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva anım mərasimində iştirak ediblər. Abidənin yanında Fəxri Qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev abidənin önünə əkildi qoyub, soyqırım qurbanlarının xatirəsinə ehtiramını bildirib. Birinci xanım Mehriban Əliyeva, dövlət və hökumət nümayəndələri abidənin önünə gül dəstələri qoyublar.